Yəni orada baş verən hadisəni necə dəyərləndirirsiniz və belə lazım idi? Yasamalda baş vermiş olan hadisə, əlbəttə, məndə təəssüf doğurur. Mən bununla bağlı dünən Milli Məclisdə çıxışımda da kütləvi informasiya vəsaitlərinə lakonik şəkildə vermiş olduğum açıqlamalarda da mən ifadə etmişəm. Əslində, polislə vətəndaş arasında yaranmış gərginlikdə məsuliyyət birbaşa vətəndaşın üzərindədir. Polis bugün ona tapşırılan vəzifəni yerinə yetirir. Və etiraf olunmalıdır ki, pandemiya dövründə iki mühüm və əhəmiyyətli peşə sahibləri özlərinin vətənpərvərliyini, fədakarlıqlarını, əzmini ortalığa qoydular. Bunlardan biri tibb sahəsində çalışan bizim soydaşlardır. Həkimlər və tibb işçiləridir, tibb bacılardır, qardaşlardır. Bir də hər zaman Azərbaycan dövlətinin yanında olan ərazi bütövlüyümüzün təmin edilməsi uğrunda vuruşan, döyüşən, qan tökən, şəhid olan polisimiz indiki gərgin, gözə görünməyən müharibə şəraitində də yenə də xalqımızla bərabərdir, dövlətimizlə bərabərdir. Unutmaq olmaz, hər halda Mart ayının üzübəri tele kanallarda sizin kimi jurnalistlərin, dəyərli peşə sahiblərinin hazırlamış olduğu müsahibələrdə, epizodlarda, görüntülərdə polislərimizin nə dərəcədə böyük peşəkarlıq, böyük təmkin, səbir nümayiş etdirdiyini biz şahid olmuşuq. Maariflənmə işindən nə dərəcədə onlar ciddi rol oynarlar. İndi biz müharibənin içərisindəyik. Gözə görünmür. Həm də bizi dörd bir tərəfdən bu pandemiya mühasirəyə alıbdır. Maariflənmə işi gedir. İnsanların mütləq əksəriyyəti başa düşür ki, operativ qərargahın qoymuş olduğu qadağalara, vermiş olduğu tövsiyəyə əməl etmək lazımdır. Dünyada belədir bu. Tək Azərbaycanda deyil axı bu. Ancaq elə insanlar var ki, onlar bunlara əhəmiyyət vermirlər. Yəni, çölə çıxma qadağası qoyulur, ancaq bu insanlar çölə çıxır, bayrə çıxır və beləliklə özünü də təhlükə altına alır və digər insanları da təhlükə qarşısında qoyur. Polis buna yaxınlaşır. Zəhmət olmasa evinizə gedin. Bir dəfə, iki dəfə, üç dəfə getmir, sözə baxmır və əksinə polisə müqamət göstərirsə, polis bunu etməlidir, hökmən qanun çərçivəsində davranışını ortalığa qoymalıdır. Bu da davranışını ortalığa qoyur və onu polis şöbəsinə apararaq orada protokol tərtib etmək, ya indi məhkəmən qərarı ilə ictimai işə cəlb etmək, qısa müddətli həbs cəzası və yaxud da ki, cərimə ilə bu məsələ olur, bitir, qutarır. Yaxşı, bu vəziyyətdə çox mərtəbəli bir adam İnsanlar polisə kömək etmək əvəzinə, onun yanında olmaq əvəzinə polisin başına zibil tökürlər. Butulkalarla ona xəsarət etməyə çalışırlar. Bu qətiyyən yol verilməzdir. O polis Azərbaycan vətəndaşıdır, bizim övladlarımızdır. Başqa planetdən, başqa ölkədən gəlməyib. Məhz polisin xahişinə, tələbinə cavab verməyən, tabi olmayanı orada günahlandırmaq lazım idi. Əgər polis, belə deyək, müəyyən qanunlar və qaydalar çərçivəsindən çıxıb müəyyən səhv və ciddi nöqsanlara yol verirsə bunun başqa da yanaşması var. 102 xidmətinə zəng vurun, orada söyləyin ki burada belə bir hadisə baş verdi, filan polis də bu hadisənin tam ortasındaydı. Bunun əvəzində polisin başına zibil atmağın özünün mən düşünmürəm ki, hansı düşüncət sahib olasan ki, bu cür davranışlara yol verirsin. Faktlar ortalıqda, təbii ki, Davranışlar Naziri konkret adım atmalıdır. Bunun üçün məhkəmənin qərarı ilə gəlirlər onun evinə, həmin adamın evinə. Bəlli olub ki, bu atıb. Əsas təşkilatçı da bu olub. Görüntülər var. Qapı döyülür,
canım çıkır. Kapının ağzını olsun. Açarlar, yorgun döşede gizlenir. O da bizim Çin yazısına hareketli. Ve güya ki soyunmuş şekilde. Elbette polisin o şekilde davranmağını da ben düzgün hesap etmirim. Anadolu'nun imkan yaratmayı da çok paltarın giysin. Bu olunmalıydı. Diğer bir taraftan bana gelir ki bunun çekilişi ve sosyal şebekelere takdim olunması da harisa bir təxribat için kifayet eder esasla yaradır. Bence bu təxribatla birbaşa Daxışlar Nazirliğine ve birbaşa vilayet Eyvazov'a yönelmiş olan bir təxribatdır. Bugün vilayet Eyvazov çok ciddi istirahatlar aparır. Tamam, farklı bir durum var Daxışlar Nazirliğinde ve onun bütün kurumlarında. Şeffaf ve evvelki tendensiyanın, evvelki yanaşmalar bugün yoktur. Bunu kabul etmeyenler tabii ki olabilsin ki hem de bu faktörü istifade edip vilayet-i Eyvazov'a takribat edirlər. Bunu da ben istisna etmirəm. İndi görün neler başlayır. Bakın, bütün bunlar olur ve Azerbaycan istemeyen kuvvetler Azerbaycan'a karşı bundan istifade edip hücumlar edirlər. Polisi gözden salmaya çalışırlar. Polisle vatandaşlarımız arasında ehtimatsız tohumu səpmeye cihetler gösterirler. Elbette çok tehlikelidir. Ve bunun aparıcı kuvvetleri kimdir? Karşıda oturan antimilli kuvvetler, ki onlar artık harici Azerbaycan'ın istemeyen dairler tarafından, kusur olarak Ermeni lobisi tarafından idare olunan insanlardılar. Başka bir taraftan radikal mövqeyi olan şəxslər, qara gürü, ki ölkəni dağıtmaq, hərci mərciyi yaratmaq, bəlkə bunun içərisindən neysə elde etmək düşüncəsindən yaşayanlar və Əli İnsanov kimi diletant siyasetçilər. Burada polisin üzerine hücumları kesir. Polisi təhkir edir. Polisin üzerinde en müxtəlif xoşa gəlməz fikirlər söylüyor ve bunu ölkə prezidentine kadar aparıb çıxartmağa çalışır. Xırda bir fakt, baxın, Qaragürük tərəfindən Azərbaycanı istəməyən, daxildə xaricdə bu sabitliyə düşmən kəsilən anarxiyanın təşkilatçıları anarxist qüvvələr tərəfindən necə hərəkətə gətirilir və xoşa gəlmə situasiyanın yaradılmasına cəhdlər göstərilir. Əlbəttə bu xoşa gəlmə halı deyil, ancaq düşünürəm ki, Azərbaycan cəmiyyəti kifayət qədər güclü cəmiyyətdir. Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı bu mütləq mənada öz dövlətinin və polisinin yanındadır. Prezidenti ilə bərabərdir və bu cəhdlər hər hansı xoşa gəlməz istiqamətdə getməyəcək və artıq bildiyiniz kimi bu demək olar ki, böyük alov verməyən adi bir hal kimi artıq sönməkdədir. Bəs Fəzanım, Azərbaycan belə hadisələrdə, belə məsələlərdə adekvat cavab verməyə hazırdır. Misal olaraq, millət vəkillərindən birinin açıqlamalarından biri həmin o hadisədən daha çox qızıq yarattı. Yəni, Azərbaycan... Mənim ondan xəbərim yox. Məsələn, Fazil Mustafa həmin o Zibilxan şəxsləri iç sürüsü adlandırmışdı. İndi ona kadar Fazıl Mustafa'nın da yüzüne getirdi. Fazıl Mustafa ondan evvel normal şartlarını verdi. Ki yani o da dedi ki, bu polisin üzerine gitmeye olmaz, bu devletçilikdir, devletin çok vacib bir qurumudur. Bugün hiç şüphesiz ki, inanın, sabitliğimizin korunup saklanmasında polislerin müstesna yeri ve rolü var, büyük hizmetleri var. Bu bakımdan biz tabii ki onlara minnette olmalıyız. Onları düzgün değerlendirmeliyiz, kıymetlendirmeliyiz. Emeğini nece değerler tekrar altına atmalı değiliz. Təkir etmeli değiliz. Ona göre de Fazıl Mustafa da polislerin üzerine bu şekilde en muhtelif istiqametlerde gelenlerin karşısında durdu deyen o qara gürü onun üzerine getdi deyen Fazıl Mustafa da görüşür ki bütün bunların müqabilində daha ağır söz işletmenin məcburiyyətinə qalır. Əlbəttə mən Fazıl Mustafa'nın bu sözü işletməyi də düşünürəm ki, lüzum yox idi, ehtiyac yox idi. Ancaq insanları da o həddə çatdırmaq lazım deyil ki, insan artıq özündən asılı olmayan daha kəsin sözlər işitə bilsin. Fəzanım, növbəti belə bir hadisənin baş verməməsi üçün həm Azərbaycan polisi, həm də Azərbaycan vətəndaşı nə etməlidir? Çünki bu hadisə ölkə sərhədlərindən kənara çıxdı, hətta ermənilər də bir qədər
tənqidlər, təhqirlər etdi bu hadisə ilə bağlı. Nə edilməli? Hər şeydən əvvəl Azərbaycan vətəndaşı operativ qərargahın qoymuş olduğu qadağalara, vermiş olduğu təkliflərə, tövsiyələrə bir mənalı şəkildə hər hansı bəhanə gətirmədən əməl etməlidir. Və Azərbaycan vətəndaşları polisin xahişinə, tələbinə əməl etməlidir. Çünki polis rəsmi şəxsdir. O, qanunların keşiyində duran bir qurumun təmsilçisidir. Ona görə vətəndaşlarımız bir mənalı və hökmən və hökmən polisin tələblərini əməl etməlidir. Bu, vətəndaşlarımız üzərinə düşən vəzifə. Digər tərəfdən, polislərimiz indiyə qədər, baxın, çox sayılı görüntülərdə polis əməkdaşlarımızın nə dərəcədə yüksək peşəkarlığı, yüksək mədəniyyət, təmkin və səbir göstərdiyini bir şahid olmuşuq. Yeganə bir epizod ortalığa çıxdı və bu epizodun sonu, o vətəndaşın aparılması epizodunun təkrar olunmasına ehtiyac yoxdur. Hər halda vətəndaşlarımız istənilən şəkildə polisin tələblərinə cavab vermirsə, qanunvericilik səviyyəsində və polisə verilmiş olan imkanlar çərçivəsində davranış nümayiş etdirilməlidir. Hər halda elə edilməlidir ki, bu və buna bənzər xoşagəlməz hadisələr bir daha təkrarlanmasın.